Valla salam aleyküm. Aleyküm Başka salam. dönerim. Bir istekan su verebilirseniz. Ha, niye vermiyorum şu kadar? Hoş olsun. Barın mısa bir iki mal çörek kulu. Ölüm acından bugün hepsini yememişim. Allah razı versin. Amca sims kaçtı. Ah çok sağ ol atam. Sağ ol. Kaçın olar 2 maaş bulu edem öyle. Ne diyorsun ki? Canım ağrı ile ölürüm. Narkotik sıfat istersen. Evet arkadaşlar. Ben de köyüne narkotik faaliyetçisi olmuşum. Bezmişim ey yavaş, özümü öldürmek istiyorum. Dilen yığ, içede yat, ne kadar olur ey. Kardeş, vaxtı iken ben de senin kimi bu hayatı yaşıyordum. Hayatım acın azalıydı, ben de özümü öldürmek istiyorum. Getdim rehabilitasiya merkezine. Rehabilitasiya merkezinin sayında bir işinde xoşbəxt sağlam hayat yaşıyorum. Ben de kömək olur, ne olur? Ben de düzelim, senin kimi insan olur. Qayıdım hayata. Gel sen hayat tutacağım kardeş. Salam aleyküm Mehmet. Ay aleyküm salam, hoş gelmişsiniz. Turan kardeşimiz tezə gəlir. Onu içeri salonu qəşəng bir dənçi müzdürün. Üst başına sərgə səhməyən salonu. İnşallah ki kardeşimiz bugündən biz dənçi incinə sağlamaya başlayır. Laf yaxşı, hoş gelmişsiniz. Buyur içəri otur kardeş. Ne bari danışmaq istedim sənə? Bir üçün de bu rehabilitasiya mərkəzində tətbiq olunan 12 addım proqramı milyonlarla aslının sağlam həyata qayıtmasına səbəb olmuşdur. Yeganə effektiv müalicə yoludur. Və inan ki, proqramı sənə sağalmağa kömək olacaq. Qardaşım, mən də 5 aydır buradayam, sağalıram. Deyilənlərə qulaq asqinən hər şey yaxşı olacaq. Necə ki, mən gözümün qabağındayam, hər şey də səndə mənə kimi alınacaq Allahın köməyində. Bir dənə bax da bura, qardaşım. Qardaşım, dinən onları açıb bıraxsınlar da məni. Ölürəm ağrıdan, dözə bilmirəm bu şey. Hara gedirsən, mənim qardaşım? Bilmirsən, hansı bataqlıqdan, hansı zibillikdən gəlmirsən. 5 gün, 10 gün səbirli ol qardaşım. Bütün ağrılar da keçib gedəcək, hər şey yaxşı olacaq. Hamımız keçmişik bu prosesi mənim qardaşım. Bir dənə səbirli ol. Gəl gedək qardaşım sənə buz kimi sunan ablivan eləsin. Bomba kimi istərə düşəcəksən qardaşım. Qardaşım sən ailəyə qəbul eləyək inşallah. Ha, doğrudan soyuq su qardaşım yaxşı təsir elədi. 1 qram ağrım, sızdım, heç nə qalmadı. Elə bir dərmandır. Deməli qardaşlar, gəlmişik Turan qardaşımızı öz ailəmizə qəbul edirik inşallah. İndi bizdə qrup terapiyasıdır. Qardaşlar, mənim hər şeyim var idi də. Maşınım, işim, gücüm. Narkotika başlayandan yavaş-yavaş hər şeyimi itirdim. Başladım küçələrdən pul dilənməyə, oğurluq eləməyə. Adam soymağa, axırda da gəlib çıxdım, zibilliklərdə yatdım. Mən də sizi kimi təzə gələndə bilmirdim asıllıq nədir, elə bilirdim problem tək narkotikdir. Vaxt keçdikcə öz asıllığımı qəbul elədim. Başa düşdüm ki, mənim də problem tək narkotik deyirlər. Səbirli olun, inşallah sizdə də yaxşı olacaq. Mən bombucluqdan gəlib çıxmışam bura, pis həyatdan gəlib çıxmışam.
Ha, salam aleyküm kardeşler. Salam kardeşler. Rövşan kardeşimizdi ve benim kimi küçələrdə yaşayırdı, narkotikdən əziyyət çəkirdi, gətirmişəm bizimle bir yerde sağ olsun. Hoş gelmişsin kardeşim, Allah şəfa versin. Gel, buyur. Bir aslının başqa bir aslıya edə biləcəyi kömək onun sağalmağında əvəz olunmaz bir şeydir.